Qanunsuz yollarla vətəndaşlara peyvənd sertifikatı verən daha bir neçə tibb işçisi məsuliyyətə cəlb olub. Onlar 20 saylı şəhər poliklinikasında həkim-terapevt Günay Hüseynova, onunla birgə çalışan tibb bacısı Nailə Musayeva, Mehdiabad Ailə Sağlamlıq Mərkəzində mama-ginekoloq işləyən Esmira Xudayarova, Mərkəzi Dəmir Yol Xəstəxanasının həkim-terapevti Bəsti Behbudovadır. Araşdırma zamanı məlum olub ki, adı çəkilən şəxslər indiyədək 100 nəfərdən artıq şəxsin hər birindən 200-250 manat məbləğində pul alaraq onlara saxta COVID-19 sertifikatı verib. Bu işdə tibb işçilərinə reklam üzrə mütəxəssis İlahə Quliyeva da kömək edib. Artıq məsələ ilə bağlı cinayət işi açılıb, araşdırmalar gedir və bu hal ilk deyil. Məsuliyyətsiz vətəndaşın istəyinə hə deyən pul hərisi tibb işçiləri olduğu müddətdə yəqin ki, heç son da olmayacaq. Maraqlıdır ki, indiyə qədər onlarla tibb işçisi insanları saxta COVID pasportu ilə təmin etdiyinə görə saxlanıldığı halda bu cür əməllərin ardı arası kəsilmir. Təbii ki, tibb işçilərini belə bir saxtakarlığa həvəsləndirən vətəndaşdır. O vətəndaş ki, məlum səbəbdən bağlı olan qapları üzünə aça bilmək üçün hər yola əl atır. Tək ki, bir qramlıq dərman məhlulu bədəninə yeridilməsin. Yəni tanıdıqlarınızdan bir adam var ki, sırf saxta yoldan almaq istəyir. Var. Çoxdur. Birini bilirəm. Məsələn, hansı səbəbə görə istəmirlər? Qorxur əksəriyyət cəmaat, qorxurlar ki, indi birdən əks təsiri olar, nə bilim. Durduq yerdə heç kim istəməz ki, məcbur qalır, deyir ki, onunla bəlkə saxta pasport alım. Həkimlərlə məsəl üçün əlaqəyə girmək istəyiblər ki, alsınlar, o da alınmır. Üstünə düşüblər. Tibb bacısı rüşvət alıb, pambığa vurub, peyvəndi, belə deyək, kənara vurub. Pasport verir. Pasport verir. Min bir əziyyət və yüksək məbləğdə vəsait hesabına ölkəyə gətirilən peyvəndi vətəndaşın bədəninə yeritmək əvəzində pambığa hopduranlar təbii ki, müqəddəs deyillər. Saxta yola üst tutanların istəyinə hə demək günahın yarısından çoxunu üzərinə götürməkdir. Amma yaxşı ki, yox deməyi bacaranlar daha çoxdur. Gəliblər ki, vaksinasiya olmaq istəmirəm, qorxuram, bizə kömək eləyin, bizə saxta sertifikat verin. Belə deyirdim. Bəli. Bəli, bilmirəm, o necə təsir eləyəcək, mənim allergiyam var, ya təzirim var, nəsə belə xəstəliklərini bahanə gətirib eləyiblər. Amma təəssüf ki, gün ərzində müxtəlif tibb müəssisələrində bu kimi saxtakarlıqlar yaşanır. Aidiyyatı qurumların araşdırması bu halları üzə çıxarsa da, qarşısını tam ala bilmək mümkünsüz görünür. Məsələ ondadır ki, COVID pasportunun saxta olduğunu üzə çıxarmağın, peyvəndin bədən əvəzində pambığa vurulduğunu sübut etməyin xüsusi bir yolu da yoxdur. Məsələ qalır hər kəsin şəxsi vicdanına. Amma iş ondadır ki, elə vicdan vaksini də hər adama vurulmayıb. Gündüz Vaqifoğlu, Vasif Miradəmoğlu, ARB Xəbər.